Günah ona görə pis tikin insanı İmam Səndən ayırır. İmam Sən Əleyhəssalamın dəstəsinə qoşulmayan adamlara İmam Baxtı nə dedi? De Diliniz o qədər haram yemisiz ki, haqq söz üzə təsir qoymur. Deməli siz məndən günah ayırır. Günahın pisliyinə bundan artıq nə dəlil istəyirsiz məndən? Günah insanı İmam Səndən ayırır, qarşı cəhəyə aparır. İmamsinin qatili kimdir? İmamsinin qatili günahdır. Günah İmam Hüseyni şəhadətə çatdırdı. Günahkarların günahı səbəb oldu İmam Hüseyn şəhid oldu. İmam Hüseyni günah öldürdü. Bəs hər gün günah eləyəndə neçə dəfə İmam Hüseyni öldürürük? Neçə dəfə qılınc qaldırıb İmam Hüseynə tərəf gedirik? Hər günah eləyəndə düşün ki, bu mənim Hüseynə qarşı müharibəmdir. Çünki İmam Hüseyni günah öldürdü. İmam günah səbəbindən şəhid oldu. Günah ona görə pisdir ki, İmam Zaman ağanı narahat edir. Dir hər dəfə biz günah edəndə ox kimi sancılır ağanın ürəyində. Bu sözlərə iman gətirmək lazımdır. Birini çox istəsəy razı olar, o bir anla rahat olmasına razı olmar. İmam Zaman ağanı özümüz narahat edirik neçə dəfə. Mən istəyirəm elə mənziləsin bu yerində ağanı dəvət eləyən bu məclisə. İmam Zaman ağanı dəvət eləyək. Gəlsin bizim məclisimizə və nəzər eləsin. Bizi ziyarət eləsin bura. Üzr istəyirik, ağa biz səni çox narahat eləmişik. Biz nə qədər sənin gözü ağlatmışıq, mən bilmirəm. Biz nə qədər sənin ürəyinə yara vurmuşuq, mən bilmirəm. Amma gəlmişik üzr istəyə, ney-ney başqa çarəmiz yoxdur. Sizin qapıdan başqa yenə qapı tanımıruq. Gəlmişik sizlə barışmağa. Narahat eləmişu, sizi narahat eləmişük. Sizi gözünüzə yaşdı qoymuşuq. Sizin ürəyinizə əziyyət vermişük. İndi gəlmişük üzr istəyə. Bircə dəfə bizi dua ilə səbəcə. Bircə dəfə bizə nəzarətlə səbəcə. Mən elə bilirəm ki, ölənəcəm bizim bəsimizdir. Məhəbbətin əlaməti, sevginin əlaməti günahdan uzaq olmaqdır. مام صادق müfəzzələ deyir müfəzzəl. Bilirsən bizim dostlarımız kimdir? İstəyirsən tanıyasan? Bax, bax bizim dostlarımız kimdir? O adamlar ki Allahdan daha çox çəkinir və günahdan uzaqdı onlardı bizim dostlarımız. Allahın yanında olan savaba ümid eləyənlərdi bizim dostlarımız. İmam Baqir əleyhissalam vurur ki, 100 min nəfərlik başqa məzhəbdən adamlar yaşayan şəhərdə yaşayıb. Onların hamısından təqvadə üstün olmayan bizdəndir. 100 minli şəhərdə hamıdan öndə olmayan bizdəndir. Dillə demək kifayətdir. İmamlar özü deyib, bir adam desə ki, mən Əhləbeyti sevirəm, kifayətdir. İmam Baqir əleyhissalam buyurur ki, Əlinin məhəbbəti bir qəlbə daxil olsa, ayağı büdrəməz, günaha tərəf getməz. Böyük nemət verib Allah bizə. Böyük nemət verib. Hədis var, Allah Əlinin üzünün nurundan 70 min mələk yaradıb. Onun üçün və onun dostları üçün qiyamətə qədər istighfar eləyirlər. Onların bağışlanmasını istəyirlər. Hədisdə var ki, kim ömür boyu hər gecəni səhərəcə namaz qılsa, gündüzləri oruç tutsa, varını, yoxunu Allah yolunda sədaqə versə, Hər il həccə getsə, həccdə məzlumcasına öldürülsə, Əlinin vilayətini qəbul edəməsə, hədis buyurur, cənnətin qoxusunu hiss eləməyəcək, cənnətin ətrini hiss eləməyəcək. Bu neməti insan günahla hədər eləmeyən. Günah gəldisə bu gedəcək, zülmətlə nur bir yerdə qalmır. Ürəydə nur olsa, zülmət gəlib onu sıxışdıracaq. Nur gəlsə zülməti çıxardacaq qəlbdən. Bir nəfər Cəzə dedi ki, İmam Cəfər Sadiqə (s.a.) niyə bizə şeytan daha çox hücum eləyirsə, sevənlərə? Bu adamlar ki, sizi sevir, onlara daha çox hücum eləyir, nə ki başqalarına. Başqaları görsən namazı öz yerində, münəzzəm, dəqiq ibadat eləyirlər, heç onlara həmlə etmir. İmam Sadiq sual verdi ona. Dedi, görmürsən ki, oğru boş evə hücum eləsin? Oğru gəlir o evə ki, orada qiymətli bir şey aparsın. Sizin qəlblərinizdə qiymətli bir şey var? Alının məhəbbəti var, şeytan tamaqlanır, gəlir onu oğurlasın, alsın sinə üzünə. Boş evə gəlməz. Də bir nəfərin evinə oğru gəlmədi. Bu da yaxmışdı. Gözün açdı, gördü ki, oğrudur dayanır evin ortasında. Dedi, burada nə işim var? Gördü ki, da iş işdən keçib. Dedi, heç oğruyam gəlmişəm oğruyam. Vaxtı dedi ay rəhmətli nə oğlu idi. Gündüzün günorta çağı mən bu evdə axtarıram, bir şey tapa bilmirəm. Qaranlıqda gəlməsən nə aparacaqsan? Qəlbdə belədir, ürəkdə belədir. Ürəydə əgər bir şey yoxdusa, şeytan o ürəyə hümlə eləməz. O qəlbə hümlə eləyər ki, orada qiymətli bir şey var, Əlinin vilayəti var. Bu məhəbbət üçün nə lazımdı? Mən çox vaxt üz istirəm, almayan. Bu məhəbbət üçün nə lazımdı? Məhəbbət üçün mərifət lazımdı. Gərək əvvəl tanıyasan ki, sevəsən, birini tanımamış sevmək olmaz. Niyə peyğəmbərə o qədər aşiq idi Ələləssalam? Çünki peyğəmbərin kimliyini bilirdi. Onu da bildünsə vurulursan ona. O nuru tanıdınsə aşiq olursan ona. O qədər adamlar peyğəmbəri görürdü, amma tanımırdı. Onlar ona Abdullahın oğlu kimi baxırdı. Amma peyğəmbərin məqamını Ələləssalam tanımışdı, ona aşiq idi. Peyğəmbər xanım Zəhranı çox istirdim. Nəyə görə? Qızı idi, bəli, qızı idi, amma qızın məsələsi də öyrdürdü. Peyğəmbərin hörmətinə baxın xanım Zəhraya. İnsan təəccüb eləyir. Mən bunu çox demişəm sizə. Deyir, elə olmadı ki, Zəhra bir otağa daxil ola, peyğəmbər ayağına durmaya. Elə olmadı. Bircə dəfədə görünmədi. Açar xanım Zəhra 3 dəfədə otağa girsəydi, peyğəmbər onun hörmətinə ayağa durardı. Çünki tanıyırdı Zəhra kimdir. Özü dedi ki, Fatimə Qədir gecəsi kimdir. Qədir gecəsini tanımaq olmaz? Allah buyurur və məədrə kəmaləyələtul qədr. Sən nə bilirsən nədir qədr gecəsi? Qızın Fatimə qədr gecəsi kimidir. Onun məqamı belədir. Niyə İmam Hüseyn ağa həzrət Əbülfəzzun dirdi bin nəfsi, əncanım sənə qurban olsun. Ona görə ki qardaşı idi, mənsum hər adama demək canım sənə qurban olsun. Çünki Əbülfəz ağanın məqamını tanırdı İmam Hüseyn. Onun məqamına hörmət elirdi. Mərifət var idi. Onlar bir-birinin pərdə arxası kim olduğunu tanıyırdılar, bilirdilər. Bu məhəbbəti ürəyimizdə artdıraq. Niyə görə dillər zikru Ali'yin ibadə? Ali'ni yad eləmək ibadətdir. Çünki ondan danışırsan məhəbbət artır. Gedin bir evinizdə hamınızın bir kitab olsun Əl-Ələssalam barədə. Anəl İslamdan kitab oxuyun, tanıyın, öyrənün, bu məhəbbəti artırır. Dirs peyğəmbər vurur ki, bir adam bir kağızın üstünə Əli yazsa, hər dəfə insanlar o kağıza baxanda buna səlavəb yazırlar. O adına baxmağın da qəlbə təsiri var. Uşaqlarımız evdə divarlarda peyğəmbərin Əlinin, Əhləbeytin adını görsünlər. Onun da ürəyə təsiri var. Məhəbbət ən təsirli yoldur. Ən sürətli yoldur. Dulabı arif adam idi. Yol getmiş adam idi. Özün məqsədə çatmış adam idi. O yaxın zamanlarda yaşayıb, yaşlı bir kişi idi. Din elmi də oxumamışdı. Onun hətta diskləri də var. Yəni onun səsi yazılıb, onun mozelləri indi də var. Müasir adam olub, bu dövrdə yaşayıb. Onun çox uca məqamı vardı. O nəyə heç çata bilərdi, çatmışdı. Onun sözüdür bu. Yolu getmiş adamın sözüdür. Dedi ki, çox yollar var Allaha tərəf getməyə. Mən baxdım bu yolların hamısına, Hüseynə məhəbbətdən daha sürətli yol tapmadım. Ən sürətli yol İmam Hüseynə məhəbbətdir. Əlləmə Təbətəbəy o məqamda olan alim, "Dir dünyada kimsə bir məqama çatıbsa mümkün deyr İmam Hüseynə təvəssül eləmədən getsin. Hüsənsiz təkamül yox eşti söz ki bir adam məqama çatıp bilün İmam Şennə ilə əlaqəsi olub. Bu mərhələdən keçmədən insan o məqamlara çata bilməz. Ayətullah Behcət özü deyirdi ki, Hüseynə göz yaşı tökmək gecə namazından üstündür. Bunu o adam deyirdi ki, öləncəm bir gecə gecə namazını tərk eləməmişdi. Bir gecə. O deyirdi ki, Hüseynə göz yaşı tökmək gecə namazından üstündür. Mən yaxında oxuyurdum o gün Allama Əmini, Allama Əmini də Böy alimlərimizdəndir Əl-Ğədir adlı kitabın müəllifidir. Əllamə deyirlər ona. O da elə millətçi Azərbaycanlıdır. Bizimlə eyni millətdəndir. Əllamə Əmini. Elmi məqamı çox yüksək idi, mənəvi məqamı yüksək idi. Onun oğlu da din elmi oxumamışdı. Elmlər doktorudur. Deyir mən atama çox məhəbbətim vardı. Falan, atam rəhmətə getdi. Deyir 4 gün sonra mən onu yuxuda gördüm. Atamdan soruşdum, gördüm böyük məqam veriblər. Mənim atamam. Dird dedim, "Yəqin o kitablar ki, yazmısınız, əlqədir, tədris eləmişsiniz, elm öyrənmişsiniz, elm öyrətmişsiniz. Buna görə sizə nə necat verdi? Hansı əməlləyiniz?" O dey mənə baxdı, yuxuda dedi ki, İmam Şeyxinin ziyarəti. Mən də dedim ki, birdən yol bağlıdır, axı biz gedə bilmirik ziyarətə. Dedi, Əzadarlıq məclisi teşkil ediyorsun, Hüseyin'i ziyaret etmiş kimisiniz. Uzağdan ziyaret ediyorsun. Ondan sonra dedi oğlum sana tapşırıram Aşura ziyaretini. Aşura ziyaretini tərk eləmə. Mən burada geldim bu ziyaretin bərəkətini gördüm. Allah mənə ne verdisə Hüseyin'in ziyaretinin nəticəsindədir. Tez sattırır məqsədə. Kərbəlada şəhidləri görürsünüz. Yüz illi yolu bir gecədə getdilər. Çünki Hüseyin'in məhəbbəti ürəklərinə girmişdir. Məhəbbət əllərindən tutdu, 100 mənzil qabağa apardı oları. Bir nəfər qasid idi. Düşmən qoşunundan məktub gətirmişdi. Gəldi Əbülfəzəğa dayanıb qapıda, xeymanın qapısında. Əli Əşkər ağa dayanıb, ona dedilər ki, silahını təhvil ver, İmamın sənin görüşünə gedirsən. Dedi, "Yox, mən vermirəm silahı." Dedilər, onda icazə yoxdur. Qaytardılar. İkincisi gəldi. Gəldi Xeymə qabağında yenə saxladılar. Silahı ver, ağanın yanına gedəsən, düşməndən məktub gətirib. Qılınc ədəblə çıxartdı, verdi, daxil oldu içəri. İmam oturub xeymədə, girdi içəri, dayandı hörmətlə. Assalamu aleykum, Abdullah. Ağa gözün qaldırdı, baxdı, dedi: "Əleykümselam." Bunun gözü İmam sənin gözünə sətaşanda, bu dayandı, ixtiyarsız oturdu yerə. İmam baxdı ona, dedi ki, Mən sözüm var. Eşitmişəm peyam gətirməsən, söz gətirməsən. Düdüyük mənimlə sözüm olacaq. Mən də elə sizdənəm. Mən onların adamı dəyərəm ki, sizə söz gətirəm. Onların adamı idi, xeymədən içəri girənə qədər, amma ürəyində nə isə var idi və bir baxış səbəb oldu ki, getdi Kərbəla şəhidlərindən oldu. İmam-ı səyin bir baxışı görün eşk insanı nə eləyir, hansı dərəcələrə çatdırır, hansı məqamlara çatdırır. Mübarizə ilə getsəydin 100 ilə gedərdin, amma bir baxışla insan ıslav olur. Baxın o şəhidlər necə əməllər elədilər Kərbəladə. Biri zirehin çıxardıb atmışdı. Dedilər ki: "Sən dəli olma mısan, zirehsiz döyüşə gəlirsən?" dedi: "Bəli, mən dəliyəm. Hüseynin eşqi məni dələnlib. Əgər siz ağıllısınız, ağl sizi Hüseynə qarşı müharibə eləməyə vadar eləyibsə, mən bu ağla nifrət edirəm." Biri gəlirdi, rəzsəz oxuyurdu, deyirdi: "Əmir-i Hüseynin əməl əmir. Surur-u fuad-il-bashir-in nazir." Deyirdi: "Mənim ağam Hüsendir. Özlərindən heç nə yox idi. Özlərini İmam Hüseynlə təqdim eləyirdilər. İmam Hüseyn vasitəsi ilə tanımışdılar. Bu məhəbbət yoludur. Allahdan bu gecə istəyir, İmam Zaman ağadan istəyib bircə dəfə nəzər eləsin. Onların baxışı bir dəqiqəyə dəyişir adamı. Bir anın içində dəyişir adamı. Bir dəfə baxsa əvvəldən axıra islah eləyəllər bizi. Bizim hamımızı ölüm gözləyir. Yaddan çıxartmıq ki, qarşıda ölüm adlı bir mənzildən keçməliyik. Hamımızı ölüm gözləyir, amma ölüm Quranın buyurduğuna görə iki cür ölümdür. İki cür ölüm var insan üçün. İkisindən də ayağa oxuyub sözümü yavaş-yavaş tamamlayıram. Buyurur bu ölümün biri. Bu ölümün biri. Deyirsək görəsən zalımların canını alan vaxtı peygambərə deyir. Baxasan onların canı necə alınır. Mələklər əllərini uzadıb dillər çıxarдын canlarınızı. Bu gün görəcəksiniz. Aşuza nələr gələcək. Sizə alçaldıcı bir əzab gözləyir. Nəyə görə? Çünki Allah barədə nalaiq sözlər danışdınız. Allahın ayələrinə hörmət eləmədiniz. Təkəbbürlə qarşıladınız. İndi alçaldıcı əzaba hazır olun. Bu ölümün bir növü can alınan kimi cəhənnəm müjdəsi, cəhənnəm xəbəri. Bu bir növ ölüm, bir növ ölümdə belə bir dastanı da də belə qarşılayırlar. Buyurur ki, o kəslər ki, mələklər canlarını alanda tac olan halda ruhlarını paş verərlər Allah'a, təmiz qaytararlar. Ruhlarını təmiz Allah'a təqdim edərlər mələklər də baxar Deyirlər ki, birinci söz qolar mələklər, deyər salamun alaykum. Hoş gəlmisən, daxil ol cənnətə elə dün əməllərə görə. Gözəl əməllərin indi qarşılığını görür. İstəyirsən ikinci ölüm bizə qismət olsun. Əgər Əhləbeytin məhəbbəti səbəb olar ki, insan imanla dünyadan çıxsın. İmanla ölə